İşğaldan azad edilən Qarabağ torpaqları bütün imkanları ilə Azərbaycanın ən vacib regionlarından biridir. Yeraltı və yerüstü sərvətlərlə zəngin olan Qarabağın turizm potensialı, xüsusilə də qış turizminin inkişaf imkanları çox çeşidlidir. Ölkəmizin qədim tarixə malik olan bu bölgəsi özünün flora və faunası, tarixi, mədəni, dini abidələri, qədim qalaları, körpüləri, meşələri, bulaqları və s. kimi görməli məkanları ilə turistləri cəlb edəcək. Turizm inkişafı baxımından əlverişli şəraitə malik ölkəmizdəki mövcud vəziyyət isə onu göstərir ki, Qarabağ qış turizmi nöqteyi nəzərindən də hər cür imkanın olduğu bölgələrdəndir. Bir iki gündə işğaldan azad olunmuş ərazilərimiz, Kəlbəcər, Laçın, Şuşa, Zəngilan, Qubadlı, Hadrut bu bölgələrdə turizm potensialını genişləndirmək üçün, xüsusən də qış turizmini genişləndirmək üçün kifayət qədər potensial var. Yəni belə ki, o bölgələrdə Kəlbəcərdə, Zəngilanda, dağlıq ərazilərində dağ xizək kurortlarının yaradılması bilavasitə Azərbaycanda, yəni böyük çapda, hətta deyərdim bütün dünya bazarında reklam eləməklə, yəni Azərbaycana dağ xizək kurortlarına kifayət qədər turist bazası yığa bilərik. Qarabağ bölgəsində dağ xizək kurortunun yaradılması daha məqsədə uyğundur, çünki bizim bu barədə kifayət qədər təcrübəmiz var. Tufan Dağda, Şah Dağda artıq bilirsiniz 10-15 ildə artıq bu barədə kifayət qədər təcrübə toplamışıq. Azərbaycanda bu sahə üzrə kifayət qədər mütəxəssislər var. Qarabağda qış turizm infrastrukturunun formalaşdırılması istiqamətində görüləcək işlərə gəldikdə isə işğaldan azad edilmiş ərazilərimizin turizm potensialı, o cümlədən qış turizm potensialı çox zəngindir. Hal-hazırda bu potensial öyrənilir. Müxtəlif müzakirələr gedir layihələr üzrə, turizm məhsulları üzrə, marşrutlar üzrə və s. Əlbəttə ki, regionun coğrafiyası imkan verir ki, bir çox növ qış turizm növlərini burada biz gələcəkdə inkişaf etdirək. Daha perspektivli görünən hal-hazırda istiqamətlər Kəlbəcər, Şuşa, Laçın, Hadrut, Tuğ istiqamətləridir ki, buranın reliefi də imkan yaradır ki, burada gələcəkdə belə layihələr həyata keçirilsin. Hal-hazırda biz müzakirələr, araşdırmalar mərhələsindəyik. Konkret layihələr üzrə qərarlar veriləndən sonra ictimaiyyətə bu haqda detallı məlumat veriləcək. Heç şübhəsiz Qarabağda turizm potensialının inkişafı qısa zamanda iqtisadi aktivliyi bərpa etməyə də imkan verəcək. Yaxın günlərdə istifadəyə veriləcək Zəngilan hava limanı, Füzuli hava limanı, eyni zamanda Laçında artıq bu məsələ üzərində işlər gedir. Bu kimi hava limanlarının açılması da yəni bölgələrdə turizm axınını daha da gücləndirəcək, daha da sürətləndirəcək. Ümumiyyətlə Kəlbəcər İsti Su Sanatoriyası Sovetlər Birliyi dönəmində 50 minlə 80 minə qədər il ərzində turist qəbul edildi. Bu rəqəmi biz növbəti illərdə, növbəti 10 ildə təbii ki, orada hər bir kateqoriya aid, yəni aşağı kateqoriya, yuxarı kateqoriya, 5 ulduzlu otellər, luxury otellər və ekonom büdcəli otellər inşa edib həm yerli turistlərin, həm də əzəli turistlərin ixtiyarına verəndən sonra bu rəqəmi biz il ərzində 500 minə hədəfləməliyik. Bu baxımdan da Kəlbəcəri bütün dünyaya, Zəngilanı, ümumiyyətlə Qarabağımızı bütün dünyaya tanıtmaq imkanımız olacaqdır. Mütəxəssislərin fikrincə potensialından düzgün istifadə ediləcəyi təqdirdə Qarabağda Qafqazın ən böyük turizm mərkəzini yaratmaq mümkündür. Bu ərazilərdə yaradılacaq infrastruktur həm də gələcəkdə turistlərin sözü gedən bölgələrə daha rahat gediş-gəlişini təmin edəcək.